Salamlar, yeni gündə xoş gördük hər birinizi. Bu vlogda ailəmin, valideynlərimin olan günlərdən bir neçə fragmentlər paylaşasıyam. Bir də qonşularla, qızlarımızla hədiyyə çəkilişlərimizi, bayramın ilk günlərini, yanvarın ilk günlərini necə keçirdiyimizi paylaşasıyam. İçin dəfə mağazadan kredit qalanda yazmışdı olsun ki, pişirəndə bizlə də paylaş, nətər pişirdiniz. Əsasən bunu qaynar suyu, dəfnə yazığı, dənə istiyor, duz atıram. Qaynanmış suya salıb, 2-3 dəqiqə orada saxlayandan sonra, yəni az qaynadandan sonra götürürəm. Çalışıram ki, daha doğrusu heç qaynamasın, qaynanda dadı çıxır suya. O şəkildə servis edirəm. Bu dəfə ama tavada qızartmaq istəyirəm. Başqa üsulla dedim, qoy sizlə də paylaşım. Bu hələ ki buzludur, bunu bir dənə yuyum, buzunu axıdım, sonra təmizləyim. Belə bu şəkildə temizliyim. Başından artık şey kalır, hoşlanmam arasını. Qayçı ilə də kəsib götürmək olar. Əlimlə asan çıxır deyə qayçıya ehtiyac yoxdur. Üstün qabağı. Belə qabıq. Balıq qabığı kimidir, pul kimi üstü. Bir dəqiqələri yağda qızardıram, o üz, bu üz. 1-2 dəqiqə çox yox. Tez hazır olan bir şeydir çünkü. Götürürəm. Sarımsaq qovuram. Biraz yağ əlavə edeyim. Ya pomidor tamam. Çeri pomidoru ya başka doğranmış pomidor veya hoş benim kimi 2-3 kaşık pomidor soku evde olanlar. İspanak bir dəstə ispanağı yumuşam. Elə bütöv əlavə edirəm. Onu da pişir həcmi azalır. Onu da qovururam içində. Qovrulandan sonra 100 ml, yəni yarım stakan ya yağlı süt, ya da qaymaq 10%-lik də olar. Əlavə edirəm. 1-2 dəqiqə burada tüşlər yumulmuş haşlansın ispanaq. Bunları da əlavə edirəm, üzərini təzədən qarışdırıram. Qırmızı istiyor çəpirəm üzərinə. Reyhan qurusu və yaxud xırda doğranmış cəfəri. Və süzdüyüm makaronları ya da vermişirləri. Üzə
üzerine əlavə edirəm. Hamısını eləmirəm, mən bir paçka süzmüşəm. Çünki bəlkə banu sevmədi belə. Krivetika ilə banu süzmür çox. Biraz ona yıxıb saxladım. Belə qarışdırıram. 1-2 dəqiqə ağzını örtürəm ki, dadlar qarışsın bir-birinə. Bu da bizim günorta yeməyimiz. Bizim günorta yemeğimiz. Musa xəstələndi, maşallah. Maşallah elə. Hamza dinə xəstələndi, maşallah. Abi bunu da böyle işte koydum. Bu da yatdı. Ha, hamısı kəlfə versin. Yaxşı güzəldir. Aydınlıqda hoş gəlmisiniz. Hoş gəlmisiniz. Aycun da bax, deyirsiz Aycun hanı. Salam. Bu Aycun. Həmişə ayaq üstə, bir də xəstələnməyəsə. Sağ ol, sağ ol. Sağ ol, sağ ol. Balqum çay sevin. Dadını çıxardım. Balqum raldı məsələn, üç gün sonra. Nə oldu, dayı ta? Ne oynuyorsunuz ay kumra? Ay yolka düştü. Düşmüşəm həyətə, uşaqlar da göndərdim özümdən qabaq. Demişdik ki, bu il deməli hər bir qızlar bir-birimizə hədiyələr verirdik. Yeni ildə təbrik edirdik hədiyələrini. Elə Rəşidə Aygün hamı alırdı uşaqlara. Bir də bu ilcə hələ bir hədiyə alsın, hədiyə çəkiliş eləyək. Kimi adı düşsə, onu təbrik eləyər, hədiyəsini verər. Qadınlar bir adlardan seçərik. Ortaq məbləğ də qoymuşuq ki, yəni ki, bu miqdarda təxmini nə az olmasın, nə çox olmasın, yəni nə baha olmasın ki, hamı təxmini bilsin də, hamının hədiyəsi eyni qiymətdə olsun, seçiliyi olmasın. Məsələn, mən çəksəm, Aycun adı düşsə, ona verərəm, o çəkər, kimin adı düşsə, uşaqlar da eyni şəkildə. İndi qızlara demişuq ki, saat 5-də yoldan yanında görüşək, 6 işləyib, mən gedirəm indi ora, biz evdən geç çıxdım. Uşaqlar da düşüblər artıq. Hədiyə çəkilişini də sizlə paylaşıram. Çoxdan da qızları bir arada görmüşsünüz. Maraqlı olar, yəqin ki, sizlə ötərim. Mən kameram. Yolkamıza baxın, nə qəşəkdir. İşıqların yandırıblar. Qızlar həyətdədirlər, deyilsin, gəldilər. Bax, cırıq kim gəlməyib, kim gözləmək lazımdır. Deyilsin, Rəşidə var, Aycun var. Rəvanəcəl yoxdur. Şimdi Afruz'dan haber yoktu. İçim yoktu. Neşreşte de yoktu. Selam aleyküm. Bayramız mübarek. Selam güzelim. Təbrikləm. Hanı qalanı? Gəlir də, nəmi? Salam, nə təbrik edəcəksən? Salam, xoş gəntim. Təbrikləm, bayramınız mübarək. Gəsən də pün. Haradadırlar, rəbanə? Belə dedi. Belə baxır, sonra gəlir. Öpün, qoymadın öpün, öpün. Qoymursun öpün. O aparı, belə aparı. O mərdik, amma ona yox. Tü. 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 Tü.
Mənə deyir, başla tutuqa qurdu. Mənə deyir sənə? Bu deyir ona. Bu deyir. Sen kaşırsın, gel be. Baştan gel. İşte derim ki, kızların papaları gel, mamaları gel. Benim gözümüz aydındır, sağ elim bizim başımıza. Hayırlı ha. Bizimkiler de gelsinler o gün olsun. İnşallah. Bayramımız mübarek olsun kızlar. Neçe böyle güzel illere sıkarsın. Sizden sağlık arzu ederim. Ailemizle, sevenlerimizle bir yerde. Güzel günler. Natışımdan da. Natışımın patmışıkları hamısı. Onlar da sen soruşlar, Aydın, Aydın, sağ olun, soruşanlar da sağ olsun. Yo, Natan ondan küsmemişim, dava denememişim. Çokunuzu yazmışsınız, küsmemişim, yok küsmemişim. Hala bütüz. Rahat olmuyor, küsmemişim, dava denememişim, soruşum burada. Her şey yaxşıdır, prosto indi səhətində çok problem var. Onun için Allah görsəm. Allah'ım eylesin, bir de xəstələnmə. Oturmuşuq yol kanı altında biz de. Hansı ki saat, Rəşidə saat 4-dən hazır idi. Bu 6-ya işləyik. Rəşidiyə iş tapşırdıq da, çağızlar bizim sən yazı yaqınımız görək. Rəvanə niyə düşünür? Yeyini bu da gələz. Bir saatdə Rəvanə çıxar. Gələcək bir dəqiqə. Hazıram dedi. Əfrin sözü heç nə yazmadı? Bilmiyorum, corak da. Rəşid dedi, nota tutdular. Həyatın dərsən sonuçta ondan danışmanı tapşırmışım. Gələr insanlar. Çocuk da, kız çatlaqmadı. 2 dərəcədə. Ya, ama küçük var öyle. Dünən qəşəng idi. Dünən bak, şey yaxşıydı. Qəşəng. Dəksilədi. O kadar. Çekildi, ha? Bu kanı bir dənə çəkim. Ceyrox Rəşid'e cilə hədiyə çəkilişinə. Siz de ceyrox bizlə. Çöldə üşüdük, soyuq oldu, külək oldu. O da cavab çıxmadı, dedi ya, ona sürpriz olsun. Heç nə olmaz demişəm də, bacılarına verərlər. Da biz onlar... Bir-bir çəkin, yox bir nəfər çəkir. Hə, o təbir kimə düşsə, o gəlir sonra çəkir. Hə, Aydana kimin adı düşsə, o gəlir sonra çəksin. Yazmışsan oğlanın adı, böhlən. Yazsal da. Sən Ayxanı təbir elə, sən də yaz da iki dənə Salmanla şeyin adı, tez yaz, çətir. Ayxanın podarkasını ver. Gə Ayxanı təbir elə, hanı Ayxan? Ayxan. Öp Ayxanı, fəzdravit ilə, təbrik ilə bayramı. Ayxan. Səs oynur. Ayxan, gəl indi sən çıxar. Hanı dedik, gəl indi sən oradan çağız çıxar. Gəl, indi Ayxan çəkiliş eləyir, xalasa kömək ilə. Gəl, abadır, dedik. Gəl, sala burada, o da gəl, Ayxan, bu maşqı bir riyat suda. Bu maşku bir ya edil. Dəqiq bütün uşaqları atmışsan ha, Rəşidə sordu. Aç, gəl. Aç. Ayxan Samiranı. Ayxan öz qohumu düşdü. Ver Samiranı, pazar. Samira sen, davay. Давай, Самир! Тром. Гумрау. Тәбрик эләс. Гумрау да пижамайна. Kim? Feri. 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 Feri'ye bir pozdrav etiler. Öp de Feri'ni. İlya. Davay. Sağ ol.
Бану! Бану! Давай, ха! Давай, Каня, надеюсь, ты его подаришь. Че на языку с чай? Ne dedi bu? Fidan! Haa, ne? Fidan'a ver. Bu ne dedi? Açın şeyi, Давай, Бану. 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 Бану, где его подарок? Бану. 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 Salman kısa şey. Beşte olmaz. Salman abi. Koy versin de. Kaç yaşı o? Aydan. Aydan'ın adı bu çıkmış da ha. Ha Aydan çıkmamıştı. Ayaman Aydan ses al. Tebrikler Aydan. Salman. Kim kaldı? Bir tane çenen kaldı. Timur yok da. Yok ya gündür. Kanan. Demelek ki tebrikler. Meleğin rey partisi içinde ne? Arada size çatayım. Pukulka. İçe kız olmuş ya. Maşallah olmuş ya. Klubnika. Çim. Çim aldı. Abi de var ahla. Bir tane, bir tane çimge altı tü. Ayyan! Al, bir ayana. Ayan al, ayan de. Ver ayağını. Tut da. Na ayağını day. Bu sizinle iyi. Ne de? Ha. Ne? Да, konaklık ayağında kaldı da, Sevane. Konaklık ayağında sizde kaldı. Konaklık.
Axıra kim qalsa elə deyirlər də qonaqlıq borcu sizdədir. Biz də elə dileşdirməmsən, qonaqlıq səndə qaldı. Məsələn, yemək paylaysan, axırın kimə versən, desə qonaqlıq sizdə qaldı. Yəni gələn dəfə sizdə yox. İnşallah. Bu nə qəşəng xalada, həm hədiyyə paylayıb. Bizə də. Давай. Birinci kim çəkir? Rəvanə. Bir də mən ştativi qoysam yaxşı olardı qıraqda. Ştativi. Rəşidə. Dayan gəlim Rəşdə. Çək çək. Aydın. Bir vlogun daha sizinlə bir yerdə sonuna gəldik. Biz də bir-birimizi belə təbrik elədik bu şəkildə. Sizinlə də paylaşdığım həm bir ideya kimi, həm də sizə də maraqlı olar deyə darıxmışsınız qızlar üçün. İzlədiyinizə görə sağ olun. Hələlik.